Sentyabrın 6-sında Müasir Müsavat Partiyasının mərkəzi qərargahında partiyanın rayon şəhər təşkilatlarının, qadınlar, gənclər təşkilatlarının sədrləri ilə birgə idarə heyətinin geniş iclası keçirilib. İclasda ölkədə yaranmış ictimai-siyasi vəziyyət, Dağlıq Qarabağ ətrafında yaranmış son durum geniş şəkildə müzakirə edilib. 3 saata yaxın çəkən müzakirədə qərar alınıb ki, sentyabr ayının 22-sində saat 16:00-dan 18:00-a kimi Bakı şəhərində miting üçün nəzərdə tutulmuş yerlərin birində 10 min nəfərlik miting keçirilsin. Bu barədə sentyabrın 9-unda Bakı şəhər icra hakimiyyətinə rəsmi müraciət olunacaq. Mitingin izdihamlı alınması üçün miting komitəsi yaradılmış. Komitəyə partiyanın nüfuzlu üzvləri, rayon şəhər təşkilatlarının sədrləri, qadınlar, gənclər daxil edilmişdir. İdarə heyəti partiya sədrinə səlahiyyət verib ki, bu ərəfədə Azərbaycanda fəaliyyət göstərən partiya sədrləri ilə görüşlər keçirsin və onlarla 22 sentyabr mitingində iştirak etmələri barədə danışıqlara başlasın. Deyirlər ki, Azərbaycanda xalq seçki görmür. Mən də deyirəm ki, xalq seçkini görməli deyil, göstərməli. Bugün Real Partiyasının qərargahında partiyanın sədri İlqar Məmmədovun mətbuat konfransı keçirilib. Mətbuat konfransında jurnalistlərin suallarını cavablandıran İlqar Məmmədov seçkilər məsələsinə toxunaraq seçki prosesində bəzi nüanslar və saxtakarlıqlar haqqında öz fikirləri ilə bölüşüb. O deyib ki, xalq seçkini görməli yox, göstərməlidir. Mərkəzi Seçki Komissiyasının indiyə qədər verdiyi məlumatlar düzgün olsaydı, nəticələr daxil düzgün olsaydı, Azərbaycanda bugün bu danışdığımız problem olmazdı. Hamı gün kimi gedərdi, iştirak edərdi seçkidə, öz səslərini arxalanardı, etibar edərdi və prosesə etibar edərdi. Bir namizəd əgər 40 minlik dairədə 30 min seçici səs verməyə gəlsə və onun əksəriyyəti müxalifətə səs verəcəksə, o həbs cəza məsələsindəki olan səslər nəyi dəyişəcək? Heç bir şey dəyişməyəcək. Heç bir nəticəyə təsir etməyəcək. Ona görə onlar hamısı daha çox bəhanələrdir. Özdə bəhanə və o bəhanəni gətirən adamları bir növ ifşa edir. Onunla ifşa edir ki, yəni əgər 1500 səs, 1000 səs sənin mandatının, sənin və ya prezident seçkinin nəticəsini dəyişəcəksə, deməli sənin ictimai dəstəyin o qədər zəifdir ki, 1000 səsinin sənə qabulmaq olur. İnsanları inandırıb-inandırmaması, insanlara ruh verib-verməməsi, başqa-başqa şeylər. Yəni, bu təkcə hökumətin məsuliyyəti deyil. Təkcə hakimiyyətin məsuliyyəti deyil. İndiyə qədər tərsinə olur. Bizə deyiblər ki, ancaq hakimiyyət. Seçki təkcə hakimiyyətin məsuliyyəti olanda o da götürəcək, istədiyi kimi saxtalaşdıracaq. Seçki Azərbaycan xalqının məsuliyyətidir. Mən təkrar edirəm, bir dəfə bu fikri yazmışdım. Deyirlər ki, Azərbaycanda xalq seçki görmür. Mən də deyirəm ki, xalq seçkini görməli deyil, göstərməlidir. Baş nazirin müavini, Yeni Azərbaycan Partiyasının sədr müavini İcra katibi Əli Əhmədov uşaq pulunun bərpa olunması ilə bağlı məlumatlara münasibət bildirib. Baş nazirin müavini vurğulayıb ki, hökumət asistentlərinə ailələrə istənilən formada yardımların göstərilməsini öz qarşısına məqsəd qoyub. Sitat. Hesab edirəm ki, ən düzgün yol ondan ibarət olar ki, hökumətin apardığı siyasət sayəsində hər bir ailə öz ehtiyacını özünün əldə etdiyi imkanlar hesabına təmin edə bilsin. Yəni çalışmaq lazımdır ki, daha çox bu yolla gedək. Ailələr ancaq dövlət tərəfindən verilən yardımlar hesabına dolanmaq vədişlərini aşılamalıyıq. Bu daha düzgün yol ola bilər. O zaman hər bir vətəndaş, hər bir ailə özünü təmin etməklə yanaşı, eyni zamanda ölkənin iqtisadi potensialının yüksəldilməsinə xidmət göstərəcək. Əks halda biz bütün ailələrə yardım etsək, onların hər hansı bir yenilik üçün düşünmək səylərinin yəqin ki, çox olmayacaq. Bütün dünyada inkişaf etmiş ölkələr bu yolla gedib. İnsanları daha çox əməyə alışdırmaq, işlə təmin etmək faydalıdır. Rəşid Behbudov küçəsində keçmiş nəqliyyat naziri Ziya Məmmədova aid olduğu bildirilən çox mərtəbəli ofis sürətlə sökülür. Bir saylı İqtisad Məhkəməsi və Nəsimi rayon prokurorluğunun yaxınlığında Bakıxanov küçəsi 42 ilə paralel yerləşən, müasir tələblərə cavab verən binanın söküntü işlərinə 3 gündür start verilib. 2010-cu ildə istifadəyə verilən binada Ziya Məmmədovun oğlu Anar Məmmədovun rəhbərliyi etdiyi Zıqan Holdingin əsas ofisi və holdinga aid olan törmə şirkətlər, eləcə də ayrı-ayrı icarədar holding və şirkətlərində ofisləri yerləşirdi. Söküntüyə rəhbərliyi edən növbəti briqadaların birinin iş icraçısı binanın təcili və sürətli sökülməsi ilə bağlı tapşırıq aldığını bildirib. Son vaxtlar ilginc açıqlamaları ilə diqqət mərkəzində olan Milli Məclisin İctimai Birliklər və Dini Qurumlar Komitəsinin sədri Yeni Azərbaycan Partiyasının icra katibinin müavini Suyavuş Novruzov sabiq nazirlərlə bağlı şok açıqlamalar verib. Yeni Müsavatın əməkdaşı ilə söhbətində hakim partiyanın funksioneri bildirib ki, bir sıra keçmiş nazirlər vəzifələrindən uzaqlaşdırıldıqdan sonra qeybə çəkiliblər. Stat. Keçmişdə dövlət rəhbərliyində işləmiş nazirlər var. Biri 20 il işləyib, biri 18 il, biri 15 il, digəri 10 il. Bunlar hamısı çəkilib qırağa, mövqeyini bildirmir. Soruşan gərək, atan baban sənə vəzifə vermişdi. Statın sonu.
DİAP rəhbərliyində təmsil olunan komitə sədri xatırladıb ki, vaxtilə həmin eks-məmurların törətdiyi əməllərə, yol verdikləri qanunsuzluqlara görə hakim komanda hədəf olub. Stat. Hələ bəzi problemləri də elə siz keçmişdə nazir vəzifələrində çalışanlara yaradırsınız. Bunu unutmayın. Ya çıxın ortaya mövqeyinizi qoyun, ya da sizinlə bizim davamız daha gərgin olacaq. Hərəsi milyardı yığıb altına qaçıb gizləniblər. Ona görə gəl ortaya, rəhmətlik Ulu Öndər demişkən mövqeyini bildir. Statın sonu. Siyavuş Novruzov eks-nazirlərlə bağlı dosyenin masa üzərində olduğunu deyərək şok ittiham irəli sürüb. Xaricdə oturanları maliyyələşdirmə. Masamın üzərində hamınızın siyasi var. Kimə nə verirsiniz? Mən onların hər birinə mətbuat vasitəsilə xəbərdarlıq edirəm. Ya mövqeyini bildir, ya da ki, başqa məsələlərə əl atacaq. Statın sonu. Bu xəbərdarlıq və ittihamlar konkret olaraq kimə, yaxud kimlərə ünvanlanıb sualına cavabında isə Siyavuş Novruzov yenə də israrla ad çəkməyərək bunları deyib. Stat. Onlardan YAP siyasi şurasının hətta idarə heyətinin üzvləri də var. Digərləri də var, bir tərəflər də var. Mən ona görə də onları xəbərdar edirəm. Ya çıxın meydanı mövqeyinizi ortaya qoyun, ya da mən mövqeyimi ortaya qoyacağam. Statın sonu. Əsasən Sırıq Terror Partiyasının lideri Jirari Səfilyan Ermənistan mediasına başnazir Nikol Paşinyanla danışıqları nəticələri barədə məlumat verib. Stat. Köhnə rejimdə miras qalan problemlərdən danışdıq. Əsas odur ki, gördüyümüz təhdidlərdən xəbərdarlıq və bu barədə xəbərdarlıq edəcəyik. Ümid edirik ki, bu istiqamətdə ünsiyyət daha sıx olacaq. Hamımız sabiqlərin qisas almağa necə hazırlaşdığını görürük. Biz bu qisasa imkan verməyəcək qüvvəyik. Qalan təfərrüatlar barədə gələcəkdə açıqlama verəcəyik deyə Səfilyan qeyd edib.